Bir daha heyran oldum Gürcüstan xalqına. Həqiqətən də dünənləri onların elədiyi miting möhtəşəm idi. Ona görə möhtəşəm idi ki, xalqda birlik var. Ona görə möhtəşəm idi ki, xalq öz haqlarını tanıyır və bilir və dövləti xalqla hesablaşmağa məcbur edir. Bəli, çünki Gürcülər həqiqətən də demokratiya qurublar öz ölkələrində və istəyirlər ki, Mixail Saakaşvili azad olsun və onu da nail olacaqlar. Çünki sən nə qədər istəsən, ona gedib çatacaqsan öz məqsədinə. Amma əfsuslar olsun ki, Azərbaycan xalqı hələ yatmaqdadır. Gürcüstan, Ermənistan demokratik bir dövlətdir. Amma Azərbaycan xalqının haqqı günü-gündən yiyilir və xalq da buna susmaqdadır. Sanki heç nə olmamış kimi öz ömürlərini yaşayırlar. Sanki belə də olmalıdır. İlham Əliyevə yaltaqlıq, məhdaqlıq eləməklə, İlham Əliyevin yalançı siyasətini alqışlamaqla, İlham Əliyevin yalançı nağıllarına qulaq asmaqla əl salmaqdadırlar. Həqiqətən də bizim axırımız çox pis görsənir. Yəni Suriyadan da ağır vəziyyətə düşəcəyik biz. Çünki İlham Əliyev bu yandan Rusiya qoşunlarını gətirdi, saldı Azərbaycana, bir yandan milyardlarımızı talan edir, o yandan neftimizi ruslara verir və digər dövlətlərə verir. Azərbaycan xalqına isə heç nə vermir. Niyə? Əcaba, sual olunur. Azərbaycan xalqı, sən bu qədər əzab, əziyyətə niyə dözməlisən? Və niyə görə İlham Əliyevin evladları ya da məmurların evladları dəbdəbəli evlərdə, bahalı maşınlarda gəzməlidirlər, istirahət eləməlidirlər, sənin körpəvin pulunu yeməlidirlər, sənin ahlı ananın pensiyasını yeməlidirlər. Amma sən əziyyət çəkməlisən. Sən 200-300 manata bir aya işləməlisən. Amma onlar öz qollarına 2 milyonluq saat taxmalıdır, 4 milyon yarımlıq saat taxmalıdır, nə bilim 1 milyonluq maşın sürməlidir, ondan sonra 5 milyonluq evdə qalmalıdır və sairə və ilaxır. Amma sən kasıb bunlara baxıb ağzın suyunu axıtmalısan. Nə qədər yatacaqsan, o qədər də onlar talayacaq. Ayıl və meydanlara çıx. Meydanlara çıx ki, öz haqqını bərqərar elə ki, neftdən, qazdan gələn sərvətə sən də sahib olasan. Ayıl Azərbaycan. Yalnız bizim çıxış yolumuz demokratik Azərbaycandır.